düzgün cavab 1 və 3. 43-dən dedikcə mürəbbə mənasında sayılmır, tıxac mənasında sayılır. Yəni, bir deməli, tıxac mənasında olduğu üçün artikeldən işlənib düzgündür, 2 yanlışdır. Polis cəmdə olduğu üçün artikeldən işlənməməli idi, yəni 3 yanlışdır, 4 düzgündür. Düzgün cavab 1 və 4. 44-cüyə baxırıq, 2 isim yanaşıdır, yenə deyirəm, 2-ciyə baxacaq. Tenis sayılmadığı üçün E artikeldən işlədə bilmərik, 1 yanlışdır. Table sayıldığı üçün mütləq artikeldə işlətməliydik, 4 yanlışdır. Düzgün cavab E table tennis, deməli stol tenisi, yəni stol üstü tennis və 4 tennis stolu. E, sorry, 4 deyirəm, 3. Stol üstü tennis, A, sorry. Dayanmadan eləyəndə beyin gelir. Deməli, nədir məsələ? Tennis sayılmıraq, ona görə E yazmazdıq. 2 düzgündür, stol üstü tennis, bir də 3 düzgündür, tennis masası. Masa sayıldığı üçün E artikel işlətməliydik. Tenis sayılmadığı üçün artikel işlətməliydik. Düzgün cavab 2-3-B variantı. 45-də yenə 2 isim yanaşı gəldiyi üçün ikinciyə baxacaq. Baxın, V is təkdədir, deməli E artikel işlənməliydik, düzgündür. Case, çamadan, qab E artikelindən işlənməliydik, deməli düzgündür, çünki təkdədir. Baxın, burada deyir şüşə güldən, burada isə deyir, deməli, okay, deməli 45-in tərcüməsi burada.